Ermenilerin seher düzülüşünü videoya çeken, alay komandirinin oğlunu girov getiren Murov Qartalı Raquf Orucov 1972 yıl iyulun 12-sinde Ağdam rayonunun Cinli kəndində anad olub. Qarabağ müharibəsi başlayanda Raquf Orucov Özbekistan'da əskərlikdə idi. Hadiseler barəsində işitəndə qaçıb Azərbaycana geldi ve mərhum Allahverdi Bağırovun batalyonuna yazıldı. Yaşından uşaq göründüyü ve fiziki cəhətdən balaca olduğu için atası onu yazı işleri üzere köməkçi qoydurur ve dönə-dönə tapşırır ki, döyüşlərə getməsin. Lakin Raquf təcili yardım maşınına minib döyüş səngərinə gelir ve əskərlərdən avtomat alıb döyüşürmüş.